xalqımızın ən əziz bayramı olan Novruz bayramı münasibətilə Daşkəsən rayonunda bayram tədbiri keçirilib. Əziz Daşkəsənlilər, hörmətli dostlar, bacı və qardaşlarım, əvvəla sizi milli mənəvi dəyərlərinin özündə əks etdirən Novruz bayramı münasibətilə səmimi qəlbdən, ürəkdən təbrik edirəm. Sizə möhkəm can sağlığı, ailə xoşbəxtliyi və fəaliyyətinizdə yeni-yeni uğurlar və sizlərə ən xoş arzularımı bildirirəm. Bugün biz Daşkəsən şəhərinin mərkəzində Ulu Önlərin Heydər Əliyevin möhtəşəm abidəsinin önündə yerləşən meydanda Novruz bayramı münasibətini təşkil edən umum rayon kənliyinə toplaşmışıq. Sevindirici hal budur ki, bugün həm də Daşkəsən şəhərinin salınmasının 69-cu il dönümünə təsadüf edir. Ümummilli lider Heydər Əliyev tərəfindən Respublikamızda Novruz bayramının ilk dəfə təntənə ilə qeyd edilməsi, Ulu Öndərin Azərbaycan xalqına, onun qədim zəngin tarixinə, mədəniyyətinə, milli adət-ənənələrinə tükənməz məhəbbətidir. Novruz bayramı təbiətdən gəlmiş bayramdır. Eyni zamanda vətəndaşların maddi vəziyyətindən asılı olmayaraq hər bir insan onu sevinç hissi ilə qeyd edir. Heydər Əliyev meydanında düzenlenen şenlikte xalqımızın qədim adət-ənənələri nümayiş etdirilib. Belə ki, müxtəlif xalçalar üzərində nəhrənin çaxalanması, cəhrədə yunun ərilməsi, yuxa bişirilməsi, bayram xonçalarının hazırlanması tədbir iştirakçılarının marağını daha da artırıb. Sonra bayram tonqalı çaparların gətirdikləri məşəllə alovlanıb. Folklor kollektivlərinin bahar və əmək nəğmələri, pəhləvanların çıxışları böyük maraqla qarşılanıb. Keçəllə Kösanın şən zarafatları tədbir iştirakçılarının bayram əhval ruhiyyəsini daha da artırıb. İdmançıların nümunəvi çıxışları da yadda qalan olub. Bayram tədbiri şən mahnı və rəqslərlə davam edib. Şalə Bayramlı İlham Məmmədzadə, Səs TV, Daşkəsən.